Rusiyanın Kaluga vilayətində yerləşən hərbi hissələrdən birində Yars qitələrarası ballistik raketi atəş şaxtasına yerləşdirilib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, raketin hazır vəziyyətə gətirilməsi xüsusi texnikanın köməyi ilə bir neçə saat ərzində həyata keçirilib. Əlavə olunub ki, daha bir nüvə raketinin istifadəyə verilməsi Rusiyanın qarşısına qoyduğu istənilən strateji hədəflərə çatmasına şərait yaradacaq. Həmçinin qeyd olunub ki, Yars Rusiya strateji raket kompleksi olub, başlığı ayrıla biləndir və Topol-M raket kompleksinin modifikasiya olunmuş versiyasıdır.